soydaşlarımız. Selamlar Azerbaycanımıza, Bakımıza, Qarabağımıza, Gəncəmizə, Təbrizimizə, Marağamıza, Urmumuza, Ərdəbilimizə, Arazımızın o tayına və bu tayına və bütün Azərbaycanımıza salamlar olsun. Salamlar olsun dünyaya səfələnən soydaşlarımıza, vətəndən gidərgin düşən qəhrəmanlarımıza. Bu günləri yeni bir konu ilə xidmət sizə gəlmişik. Bu konu İranla Azərbaycan əlaqələrinə həsr olunubdur. Niyə İran hakimiyyəti bu qədər Azərbaycanın şumalına, cənubuna bu qədər həssas yanaşır? Xüsusilə Azərbaycan Respublikasına və Qarabağda gedən olaylara və Azərbaycanın hakimiyyətinə qarşı sərt bir mövzə tutubdur. Yüzlərcə məqalələr yazılır, saytlara qoyulur. Bir xətt, bir fikir, bir düşüncə aparırlar. Bu düşüncə Azərbaycana nifrət, Azərbaycana qəddarcasına düşmançılıq. Bunun arxasında nə yatıbdır? Nələr baş verir? Niyə İran hakimiyyəti Qarabağ müharibəsindən sonra bu qədər belə əsəbanidir? Sərt bir mövzə tutubdur. Bunu elə müzakirəyə çevirmişik və cənab-ı düşdür Yahyayı ki, tanıyırsınız, illər boyu Azərbaycan yolunda qələm çalıb, iqtisadına, tarixinə məktublaşdırıbdır. Yüzlərcə məqalələr yazıbdır, kitablar yazıbdır. Bununla müzakirə aparmış. Və bu haqda elə onun da fikrini öyrənib və sizə çatdıracaq. Ay düşdür, sağ olun. Həməşəki kimi elə gənə də minnət qoyub, lütf eləyib, təşrif buyurub və dəvətimizi qəbul edibsiniz, sizə öz minnətdarlığımı bildirirəm. Xahiş edirəm bir xalqımızdan, millətimizdən bir salamlaşın, ondan sonra müzakirəmizi başlayaq. Çox sağ olun, cənab Süleymanım. Mən də bu qış günlərində, bu soğuk günlərdə həmişə bunu deyirəm. Bu soğuk günlərdə isti salamlarımı öz həmvətənlərimə, öz dildaşlarımə, bizi eşidən, bizə baxan tamaşaçılarımızın hamısına sıcaq salamlarımı ərz edirəm. Və xidmət üzrəyəm ki, bu konunu işləyək. Bəli, çox sağ olun. Təşəkkür edirəm. Deyir, Süleyman Rüstəm bir şeiri yadıma düşdü. Deyir, nə fərqi var o tay deyən, bu tay deyən? Mən ki, öz anam qucağın deyən. Yəni, Arazın o tayında da olsam, bu tayında da olsam. Amma tali bizə onu yazmadı. Bizi uzaqlarda yaşamağa məhkum elədi. Hər halda. Amma ürəyimiz Azərbaycanla döyünür. Ürəyimiz Azərbaycanın Təbrizinlə, Bakısınla, Qarabağınla, Urmusunla döyünür. Hər halda umud edirəm ki, inşallah tezliklə vətənimizə qayıdaq və bu ömrümüzün son çağların elə vətənimizdə yaşayaq. Allah bu arzularımızı çin eləsin və vətənimizin dilbər quşələrində bütöv Azərbaycan naminə yaşayaq və orada həyatımızı keçirdək. Bu qocalıq çağlarımızı bu elə öz vətənimizin
uzağında yaşaya, böyüye, boya başa çata ve son qəbrimiz, son beşicimiz elə ora olsun. Yine olsun. Böyle arzumuz budur. Güzel bir dilekti, güzel bir arzuydu. Hamımızın arzumuzdu. Ben burada Usta Ferzane'nin ölümünü yakından gördüm. Usta Allah rahmet eylesin. Ferzane dedi ki beni Tebriz'ime apar. Benim cenazemi Tebriz'e apar. Tebriz'de kuyulanmışım benim cenazem. Ya usta biraz uzak değil falan dedi yoktu. Ne olursa olsun ben Tebriz'de bastırılmak istedim. Geçen de neyse nescil olabilir de ben de kardeşimle bir sohbetimiz oldu. Dedim ki Ali dadı dedim Ali sizin hem adaşınızdı. Dedim Ali benim arzum budur ki elə yine öz kendimizde Tebriz'in etrafında bir çap denemem. O kendimizde ömrümün son illerini o Tebriz'imizde o kendimizde geçirdim. Arzumuzdu ve duygusal hislerdi ve ümidim vardı ki el olsun. Ve Tebriz'in zahmetçi, Azerbaycan'ın zahmetkeşlerine, erkinlerine, işçilerine, fəhlələrinə yakından selam edeyim. Onlarla birlikte, hiç olmasa ahir ömrümüzün, ahir illerini onlarla birlikte yaşamak. Ne mutlu. İnşallah ay düşür. Allah bizi o kadar öldürmesin ki müstakil Azerbaycan'ı görüp ondan sonra bütün Azerbaycan'ı görüp ondan sonra ölsek arzumuz yoktu. Dünyada her neyimiz bu yolda hasrolunubdu. Bu yolda hayatımızı koymuşuq. Ömrümüzü bu yolda sərf eləmişik. Qətiyyətlə mən əminəm ki inşallah Allah bizi arzumuza çatdırır və bizi o sevgimizə qovuşmamış bizi öldürməyəcək. Mən əminəm buna. İnşallah ki bu arzumuz yerin alınca olacaq. Hər halda ay düşdür. Müqəddəməni eşitdiniz, bildiniz. Nədən danışacağıq, nədən müzakirə aparacağıq? Niyə Azərbaycana qarşı xüsusilə Azərbaycan Respublikasına, hələ bu Azərbaycan əlindədir. Talıyır, çapır, malımızı, sərvətimizi, yeraltı, yerüstü sərvətimizi talan eləyir. Burnumuzu qurudur. Vətənimizi duzluğa döndərir. Bizim ekolojimizi pozub və gərgin bir vəziyyətdədir. Birden o deyir ekoloji pozulanda birden görersen sert soyuqlar, sert tufanlar, sert yağışlar, ülkeler, zelzele. Bugünleri bir yazı okuyordum. Oydu Deyir ki bu zelzelelerin menşei urumunu qurumağından əlaqədardır. zaten. İranın öz ekolojistleri deyirlər. Ya Azərbaycanımızın respublikasına, yani Kuzey Azərbaycanımıza bu kadar sert, amansız mövqe tutmak İran, hamısı birbirinden elə siz demişken, elə bir yazıların hamısı birbirinden kopya olunubdur. Bunun arkasında neler var? Niye böyle edirlər? Vallahi Cenab-ı Süleyman, bu bir tarihi bir gelişimdi. Yani tarih sürecinde böyle olup. Hele ben sizin bu dediklerinize bir şey de izah edeyim ki. Hele de bak bütün dünya Qarabağ diyorlar. Düştü. Yani Qarabağ Kuhistanı diyorlar. Qarabağ diyorlar. Ama hele de ki hele de İran'da o aydın geçinen grup ki düşmence Şuraya ziyalı təbəqəsi. siyaset Zinağarası ziyalılar. ister söhbətlərində, ister konferanslarda, ister seminerlarda oranı artsaq hükümeti deyir. Yani Qarabağı Azerbaycan'ın Hələ bir teyfidə deyir İranı şumali. ha, o da de o da Onlar ya ağ eləyiblər. Ah yok, bu da sen inkar meselesidir.
Yani sanki hatta geçen de bir makale okudum. Ermenistan için özlerinden bir tarih yaratıklar. Çünkü bu ya Ermenistan'ın tarihi min illere dayanır. Ve sonra Azerbaycan orada oluşup, sonra Türkiye Cumhuriyeti orada oluşup falan Behman. Yani istediler tarih yarattılar. Bunlar ne yaptın? Zaten siz dediğiniz bu nerede yani? Bu niye bilirdi? Niye bulardılar? Bu cəmiyyət için dövlət yaratmışmış. Bunlar haraç edibdir. Yerin altına gedib. Cəmiyyətler dayıca çoxalır. Dünyanın en güzel havası, en güzel ab havası olan yer boşmuş. Orada insanlar yaşamıyor. Yaşayırlarmış. Onlar yaşayırlarmış ve bu minillerce orada yaşayırlar. Ha, bunlar Ermeniymişler ama dönüp Fars Fars olurlar. olurlar. Kesin çarapıcı diyordu. O şimdi tarihi bir süreçti. Bu tarihi süreci biz koy ile Şurevi zamanından başlayalım. Şurevi zamanında bilirsiniz ki bilahare Şurevi'ydi, kudretli bir hükümetiydi. Dişlerin batıranmırdılar o tarafa Şurevi zamanında. Hatta Şurevi zamanında İran'ın inkılabından sonra bazı adamlar gönderdiler, mesela elçiler gönderdiler. Elçiler ferhengi elçiler gönderdiler. Mallılar gönderdiler. O tek orada değil. Tacikistan'a gönderdiler. O yüzden bu yüzden orada hoppa. Sünni oldukları için Tacikistan'da zaten pek onlar tahvil alınmadı. Tabii ki bir yerinde Şurevi'den de çekinirdiler. Ama Azerbaycan'da Şii oldukları için orada at oynadırdılar. Ama yine de dişleri çok batmırdı. Ta yavaş yavaş Şurevi'nin yıkılışından sonra Azerbaycan Cumhuriyeti kurulandan sonra bunların eli kolları açık oldu ve yavaş yavaş Azerbaycan Cumhuriyeti'ne gelip gitmeye başladılar. Başta da hani aynı millet yok, aynı mezhebe sahibi yok, içimizde Şia ülkesi yok lan Mehman. Durdular tebliğat edemeye. Hatta bilirsiniz ki Şurevi yıkılandan sonra hiç olmasa 6-7 değil, belki bir 10 yıl zaten iktisadi vaziyet yakışı değildi o taraf. Çünkü belliydi Şurevi bir nizam yıkılıp onun yerine kurulan bir nizamın yerleşmesi için bir neçe il çeker. Hele o karargıhta olmuş. Kanun boşluğu da var idi, Kanun ayet da düştü. vardı. Yani kanun çok şeylere hele de kanunları yoktu. O kanun boşluğu bir tarafa Ben. müstakil bir devlet olup bir tarafa illerce sosyalizm sisteminde yaşayıp indi dönüp pazar Geçit sistemine dövründe. bu geçit dönüp pazar sistemine dönüp ondan sonra hele de karardatların bağlayan mı neftini bütün dünyaya sadır edeyen mi mecburdu ki öyle olan şeyleri satsın onunla geçinsin onunla yaşasın vaziyet böyle. Böyle bir vaziyette İran faydalanmaya başladı. Getdi orada ne, bilmirəm nəmənə qurdu. Məsələn, Dəftər-i İmam, Komite-i İmam quruldu. O, hələ getdilər yap belə fəqir yerlərdə, yoxsul yerlərdə Komite-i İmam adında dəftərlər qurdular və yağ verməyə başladı. Yağ payladılar, düyü payladılar, çörək payladılar. Yani istediler ki o milletin aynı zamanda yüreğini ele geçirsinler. Ve bu arada onlarda da hatta oruçlu ayı bilmem hele Muharrem ayı ki Muharrem ayı bilirsiniz ki Şiiler için çok ahemmiyeti var. Malla gönderdiler, Nuh Han gönderdiler. Bilirsiniz ki hele Erdebil mahallinden o muazzinzadelerin Ay hanı var. Muazzinzade Onlar çekildiler. Ben hamı özüm gördüm. O zaman ben. Onlar biraz çok da hoş hisseden insanlardı. Çok şirin Ben. insanlardı. Elbette özü de yaxşı adamıydı. Ay yakışık mıydılar biz onların? Bunların hoş hisseden insanlardılar. Onun bir oğlu var. İlla bir şey o terane okuyor. Bedü. Ha. Yani bunları oraya gönderdiler. Ve bunlar Davut da, Davut Muazzinzade. yani zaten oldu ki yavaş yavaş yani tehrik etsinler bu Şii mesela. Onlar da başta şey karşı, pis karşılamadılar. Onlar da yavaş yavaş bunlar imkan verdiler ki onların birçoğu gelsinler İmam Rıza'nı ziyaret edersinler, gelsinler Kum'da Masumen'i ziyaret edersinler. O yüzden ziyaretgahlara da gidip gelsinler falan. Böyle bir ferhangi bir rabıta
diker kurulsun. Ama yavaş yavaş Azerbaycan Cumhuriyeti buna farkına vardı. Bunu müteveccüh oldu ki onların bütün bu kömekliklerinin altında bir de bir fitne yatır. O fitne de budur ki elbette ayet düştü. Hemişe bunu Azerbaycan devleti de sade değil. İntişaratı huda. Merkezi fərhənci zat. Raizəni fərhənci. Ondan sonra nəm Hilal Əhmər. Ondan bir dənə zat. Kiliniki İraniyan. Ondan sonra o İran Xodro'nun nümayəndəcisi. Nəm bir dənə şirkəti Tayt. Ondan sonra nəm bir 10-15 dənə zat var idi. İşləyirdilər gecə günüz. Gecə günüz. Hüseyniyə, Ocaq Nəjat, nəm dəftəri Vəliyyə Fəqih. Nümayəndəki Vəliyyə Fəqih ki, Ocaq Nəjat idi. Zadı. Yəni, bir-birən zat, hətta bunların casuslarını tuturdular. Tuturdular. Bunların, amma oranın hakimiyyəti, Azərbaycan hakimiyyəti deyirdi ki, bu mətbuata çıxmayacaq. Nədir? Bizim rəvabitimiz zad olar. Amma Azərbaycan hakimiyyəti bir dənə kitab furuşu istəmişdi. Tehranda qoya, ondan müvafiqət eləmədi. Nədən ondan müvafiqət eləmədilər? Bizim öz Azərbaycanımızda belə çıxan kitablara, dərcilərə yazı vermədilər. Yəni, hani heç bir... Fəqət dedilər şah zamanı kimi. Nuhə kitablarını türk olaraq çıxarda bilərsiniz. Nuhə kitabları. Ayrı kitablar, nə elmi kitablar, nə ədəbi kitablar. Bunlar olmaz, bunları yazı vermirdilər. Yəni, istəyəm bunu deyəm ki, İran hər yönünə əl attı Azərbaycana. Həm iqtisadi cəhətdən, həm fərhəngi cəhətdən. Ay Süleymanı, buna bir şey də izaf edeyim ki, ki, məsələn, burada qaçıtmayaq ki, nə oldu Azərbaycanın fikri İrana qarşı deyişdi. Çünki bu ikisinin yanında həm fərhəngi açıdan, həm iqtisadi açıdan göndərilən o elçilərlə birlikdə bu səbəb Məvad-ı Müqəddir də göndərdi. Məvad-ı Müqəddir... O zaman da Məvad-ı Müqəddir göndərildi. Məvad-ı Müqəddir də göndərildi. Və bunun yanında bir sürü də o cavan uşaqlar, ki, həssas uşaqlar idilər, yoxsul uşaqlar da, onlar da İrana gətirildi. Xozaha yerliyədə bunlar yavaş-yavaş yerləşdirildi ki, bunlar amadı olsunlar İranda, Azərbaycanda. Fəqət bunu da deyim xidmətlə ki, Azərbaycanla Ermənistanın birinci müharibəsində bixadən ki, Azərbaycanda İran öz etkinliğini, öz qudrətini göstərsin, kömək dilədi. Birinci müharibədə Azərbaycan ordusuna İran köməkli elədi. Sipah köməkli elədi. Bəli. Əlbəttə ki, o köməklikin qoyun arxasında bir ayrı bir şeylər var idi, ayı düşdür. İstəyirdi o oranın ərtəşinin içində nüfuz eləsin. Bir dənə Hizbullah kimi qrup yaratsın və oranın kontrolun alsın əminə. Müsəlləmdir. Müsəlləmdir o hədəflə. Amma Heydər Əliyev iş başına gələndən sonra yavaş-yavaş Azərbaycan Cumhuriyyəti yerinə oturdu. Ki, bilirsiniz, sabıqəli bir siyasi adamıdır. Çox qudrət adamıdır. Eyni zamanda Şurəvinin İttihad-ı Cəmahiri Şurəvinin, yəni Doxuz Vəzirinin müavini idi. Yəni, Heydər Əliyev böyük bir adamıdır Şurəvi siyasətində. Politburon üzvüydü. Üzvüydü, eyni zamanda böyük bir mevkiyə sahibidir və Azərbaycan Cumhuriyyətində köməkli eləmişdi. Azərbaycanda fabrikalar qurulmuşdu, işlər görülmüşdü. Petrokimi, biliriz, petrokimya zadı çox məşhur Azərbaycanın. Və onun iş başına gələndən sonra təcrübəli adam olduğu ki, yavaş-yavaş iş değişdi. Yəni, belə oldu ki, dedi biz müstəqil bir dövlət ox,
Biz laik bir dövlət o, sekular bir dövlət o, dini işlerimizi siyasətə qarışdırmırıq. Siyasətlə bizim dinimiz ayrıdır. Məscidə gidən var, girsinlər. Amma qanun əsasımızda biz bütün insanlar, Azərbaycan Cumhuriyyətinin qanun əsasında bütün insanlar hangi dinə, hangi imana, hatta belə dinsiz insanların da dindar insanların eyni haqqa sahibdir. Biz bir ayrım yoxdur. Biz Azərbaycan İslam Cumhuriyyəti deyirik. Biz Azərbaycan Respublikası, Azərbaycanın bax, biz mesela laik bir ülkə yox. Biz bu işi qarışdırmalıq. Ondan sonra yavaş yavaş İran ilə Azərbaycanın arası açılmağa başladı. İran ilə Azərbaycanın arası açılmağa başlayan süreç içerisinde, o müddət içerisinde bu sefer yavaş yavaş Türkiye ilə rabitəsi Azərbaycanın yaxşı oldu. Tək Türkiye ilə deyil. Azərbaycanın Amerika ilə İttihadi Avrupa ilə bilirsiniz Azərbaycan Şurayı Avrupa'da üzvüdür. Çünkü Azərbaycan Cumhuriyyəti Avrupa'yı bir ülkə sayılır. Avrupa'yı bir ülkə sayıldığı için Qafqaz ülkeleri, Avrupa'yı ülkə sayıldığı için zaten Avrupa Şurasında, konseyinde üyədir, üzvüdür. Ve bütün büyük şirketlerle rabitə qurdu ve büyük şirketler çok büyük yatırımlar gerçekleştirdiler Bakıda ve bu yatırımların da neticesinde ve Azerbaycan eləyə bildi ki, neftini o boru xətti ilə Ceyhan'a daşısın ve Türkiye'nin Ceyhan'ından tulumbeləsin bir çox ülkeye sadır eləyə bilsin. Ki, tabii ki bunun yanında bunun sadıratı, onun iqtisadi vəziyyəti getdikçe düzeltti. Bu arada 3-4 yılında təbliğat oldu ki, zaten İran'ı çox əsəbləşdirdi. Biri budur ki, orada bir musiqi zadı oldu. Eurovision şarkı diyor. Orada bazı Eurovision. Yani, onun yanında bazı sport, yani dünya çapında sport müsabıqaları oldu. Verzişi müsabıqaları oldu. Musiqi zatları oldu. Qəbələdə. Ki dünya qəbələ bilirsiniz oranın mesela turisti yeridir. Bunlar hamısı İran'ı narahat edirdi ki, ne olup balaca bir ülkə eləyə bilir, Avrupa ilə irtibatı olsun, Amerika ilə çox yaxşı irtibatlı olsun. Hələ bunun yanında İran ki, heç bir zaman İran İslam Cumhuriyyəti quruluşundan bu günə qədər İsrail ilə rəsmiyyətə danımır belə İsraili. Azərbaycan İsrail ilə çox belə rabitəsi yaxındır. Rüsus, ikinci ülkədir ki, İsrail Azərbaycanın istiqlalını rəsmiyyətlə tanıdı. Və bu yaxınlıq hələ də çələdi, davam edir. Bunlar hamısı bahis oldu ki, yavaş yavaş İran bir cipa aldı Azərbaycan Cumhuriyyətinə qarşı. Və Azərbaycan Cumhuriyyətinin ilerləməsi, Azərbaycan Cumhuriyyətinin hani iqtisadi toğusu əsizadı istər-istəməz İran'ı biraz narahat edildi. Ve bu arada Cənab Süleymani uzun, çok miqdarda, çok sayıda danışçı belə, yani Azərbaycan Cumhuriyyeti'nin gidip oranın danışkanlarında okumak istediler. Ve okuyurlar da. Azərbaycanın, İran, hala, məxsusən Azərbaycandan birçoğu danışçı getdi. Sizin məntəqədən, Tehran'dan daha yaxındır. Azərbaycan. Gedir orada oxumağa başladılar. Yüzlər dənə tələbə getdi. Bəli, yüzlər tələbə bunlar hamısı bahis oldu ki, İran ora qarşı biraz getdikcə sərtləşdi. Yəni hani o siyasət ki başda güdürdü, onu qabağa aparanmadı. O siyasət nə idi? O siyasət Xumeyninin dediği siyasət idi. İnqilabı sadirləməli yox. Para sadirləməli yox. Şiə məmləkətlərində. Azərbaycan Cumhuriyyəti Şiə bir ölkədir. Ora biz ilk kəs ya həm İraqa, həm Azərbaycana Şiəliyi sadırlar. Yox, bu getmədi, olmadı. Olmayınca bu səfər yavaş yavaş ora qarşı bir siyasət tutmağa başladılar. Və deyirlərdi, və bunu neçə dəfə dilə gətirdilər ki,
siz İsraillə irtibatınızı kəsməlisiniz. İsraillə Azərbaycan Cumhuriyyəti çox yaxınlaşıb və hətta bilirsiniz neçə il bundan qabaq bir neçə dənə karşınas deyirlər də İranda uzman, yəni atom üzərində çalışan uzmanların öldürülməsində də belə İran Azərbaycanın şeyi göstərdi. Dedi ki, bunlar çoxu Azərbaycandan gəliblər və İranda bu adamlar öldürürlər. Çoxlar sənət mənət yox idi, amma deyirdilər. Və hər hal, ta gəldi yetişdi bu 44 gün müharibəyə, ikinci Qarabağ müharibəsinə. İkinci Qarabağ müharibəsindən sonra çox şeylər dəyişdi Ayrıqlı. İkinci Qarabağ müharibəsində İran sıxışmağa başladı. İran ortada qaldı ki, mən neyim? Əgər Azərbaycanla himayət edəmərəm, zaten Azərbaycanın dalında İsrail durub, Azərbaycanın dalında Türkiyə durub, Türkiyə belə bütün gücü ilə Azərbaycandan himayət edir. Mənim burada tək seçənəyim budur ki, mən Ermənistandan himayət edeyim. Çünki istəmirəm bu üstündə duracaq onun. O yol bağlansın. Mənim Urupiya, Qaradənizə, Dəryay Siyaha açılış yolum, Gürcistana açılış yolum bu yoldur, bu koridordur. Bu koridor mənim əlimdən çıxmamalıdır. Ona görə bütün o 44 gün müharibədə İran bütün gözləri orada idi ki, o orada hətta İran, bu müharibə başlamadan öncə Ay Cavad Zərif bir komite ilə oraya getdi. Amma təhvil alınmadı. Həm Bakıya getdi, həm Moskova getdi. Moskovdan da sonra gəldi İstanbul'a. Amma təhvil alınmadı. Çünki onun komitədə, o komitə ki, o quruq gəlmişdilər. Yəni, müharibə olmadan bu işin qabağını alsınlar. Bəli dedi ki, zaten onun hədəfi bu idi ki, də status quo deyərik. Yəni, siyasət elə olduğu kimi dursun. Vəziyyət elə müharibə olmasın, amma olduğu kimi dursun. Yəni, o bölgələr Rəcin Ermənistan əlində qalsın və Azərbaycan da elə belə idarə eləsin, görə xələ nə vacin. Halbuki, Azərbaycan Birləşmiş Millətlərin, BMT-nin Birləşmiş Millətlərin qətnaməsi var ki, Ermənistan ki, bu 20 dərsə. Əlbəttə bir dənə dör, neçə dəfə? İki qətnamə verir ki, 20 dərsə gedib o torpağı alıb, bir an öncə bu boşaltılməlidir. Hətta bax, illərcə Azərbaycan gözlədi. Bilirsiniz, Minsk qrubu quruldu. Minsk qrubunun fəaliyyətlərini dalında durdu Azərbaycan. Minsk qrubu da zaten bir iş görmədi. Çünki Fransa vardı işin içində, Amerika vardı. Bəzi Rusiya var idi, bəzi qarşıqanlıqlar oldu filan Bəhman. Olmadı. Yəni, Azərbaycan gözlədi ki, müharibə başlamadan, biz savaş olmadan, bir cəng olmadan Ermənistan 20 dərsət aldığı torpağı boşaldı Qeysun yerinə. Və Qeysun hara? O mərzhay beynəlindədir ki, qabaqdan var idi. Amma Ermənistan bunu qəbul eləmirdi. Nəhayət ki, nə də Ermənistan məsələni, müharibəni başladı. Tuluzda bilirsiniz də vurmağa başladı Tuluzda və nəhayət cəng başladı və bu müharibədə də Azərbaycan tabi köməkdir. Türkiyənin köməyi ilə, İsrailin köməyi ilə və hər şeydən qabaq öz gücünün ordusunun o gücünə biləxələ torpağının hamısı da olmasa böyük bir qısmını geri aldı. Ay düşdür. Burada bir dənə mövzu gəldi qabağa. Əlbəttə sizin də xatirinizdədir. Fikirləyirəm unutdunuz onu demədiniz ki. Burada da gəldi, dedi ki, Azərbaycan Suriyadan muzdurlar gətiribdi o daişlərdən. O həm iş o deyir. Zaten indi də deyir. Bir o muzdurları hələ də bəs deyir ki. Hələ də bir dənə o, bir, Azərbaycan dövləti zatı Livandan, yəni Lobnandan gələn muzdurları, daşnaqları ya Suriyadan gələn, İraqdan gələnlər dəfələrlə
tutubdu, hələ də onun zadında əsir olan zatlar vardı. Hələ ölənlər heç, əsirləri vardı. Bəli. Hələ də qalır Azərbaycanın isarətində. Hələ bıraxmayıb da onlardan. Bir iddiası ilə hələ də qalır. Belə şeydir. Ona görə onlardan ağız açmır. Bir həftə müharibiyə qalmış, bunu mən özüm zatda televiziyada elə bir dənə veriliş bahaqda apardım ki, Kirmanşahdan, Lobnandan, Suriyadan, zatdan daşnak sütunun silahlı özdə. Bəli. Silahlı gəlib, zatdan Kirmanşahdan keçibdilər. Kirmanşahın gömrükündən keçiblər İraqdan, gəlibdilər Rizada, gəlib nədir, o zatdan o gömrükdən keçibdi, gedibdilər Ermənistana. Sən də bəli, savaş üçün gedib, vuruşmaq üçün. Bəli, vuruşmaq üçün bir dənə avtobus. Ay Süleyman, zaten İran İslam Cumhuriyeti, elbette Şah zamanında bileydi, İran İslam Cumhuriyeti, adi cumhur, İslam Cumhuriyeti'dir. Ama Ermenistan'dan hem şey mayet edeyim. Bak 24 de Avrupa. Ay düştür. Özlerin bir kökten bilir. Bunu zarafatsa bilemrem. Bunlar deyirler ki biz Ermenilerle bir kökten deme Xameneyinin deme Ermeniymiş zadı babası. Ben, bak Ay Süleyman'ı. Bak biz milyonlarca Azerbaycanlı yok. İran'da yaşıyoruz da İran torpağı, İran coğrafyasında yaşıyoruz. Çok olabilir ki bunların bir teyidadı da. Faslaşıblar, Fars olurlar, Farsları sevirlər. Olsunlar diyorlar da karşılayır. Ayı Seyçevad Tabatabayı var, İran şehrini yaradır. Hep ama milyonlar Azerbaycanlı öz mekteplerinde, öz dillerinde ders okuma haklarına sahip değiller. Bak bu tabii hakkın, bütün insanların uşaqların hələ 7 yaşında uşağın təbii haqqıdır ki, öz evində anası ilə, babası ilə, dostları ilə danışdığı dildə məktəb keçirsin, dərs oxusun. Çünki o dili bilir. Amma 7 yaşında uşağı məktəbdə öz dilini məhrum ediblər. Hətta Azərbaycanda bir türkçə qəzetə yoxdur. Bir Şəmsə Təbriz çıxardı, onu da qoymadılar. Bəli, mən özüm burada yazırdım da. Görürsən ki, Tehran'da milyonlar Azərbaycanlı yaşayır Tehran'da. Bunların nə bir televizyon satları var, prestandası var, nə bir dərgiləri var, nə bir qazetləri var, nə kitab imkanı verirlər bunlara. Bəs bunların demək ki, amma buna qarşılıq ərmənlər İranda həm məktəbləri var, həm öz dillərində yazma oxumaları var, həm də çox da sayları azdır, məclisin nümayəndələri var. Nümayəndələri və onlar Daşnak sütunun orada zadı vardı. Qəzeti vardı. Həm kitabları var, həm öz dillərində məktəbləri var. Yəni mədrəsələri var öz dillərində. Və hələ bunun yanında 24 avrildə bunlar gedirlər Türkiyənin sifarətinin qabağında təzahürat keçirirlər. Yəni, bax, heç Azərbaycanlılara verməzlər icazə. Mümkün deyil. Yəni, 21 Azərdəki Azərbaycanda bir təşkilat qurulub, milli bir hükumət qurulub. Əgər Azərbaycanlılar desə ki, biz 21 Azərdə... Yox, Xocalı faciəsinə Ermənistanın qabağında biz gedək bir mitingdə. Dəyirəm. Amma buna müsaadə etməzlər. Yəsə mümkün deyil. Zaten 27-ci maddə, İranın qanunəsasının 27-ci maddəsi ya rejimin özü üçün geçərlidir, ya rejimin adamları üçün geçərlidir və ya 24 avrildə Ermənilər için geçerlidir ki, tezahürat göstersinler. Hele, yani mənzur ondan sonra, bu 44 gün müharibədən sonra iş tamamilə değişti artık. Necə oldu değişti? Bir tane ittihad quruldu ki, bu ittihadı bunlar pisləmək için elinden gelenler elədiler. Bak, ittihad buydu.
piruzi, ruzi piruzi deyirlər də buna, yəni o başarı günü. O gün ki, belə 44 gün müharibədən sonra Heydər İlham Əliyev gəldi məntəqəyə, Qarabağ məntəqəsinə və nəyisə oturdular 9 novembr oturdular bir qarandat bağladılar, 9 maddəlik bir qarandat bağladılar ki, Rus əskərləri orada bunların ikisinin vuruşmasının qabağını alacaq, neçə dənə koridor qurulacaq və Xan kəndinə, hətta bir koridor da Xan kəndinə qurulacaq Ərmənistandan ki, Xan kəndi ilə Ərmənistanın irtibatı kəsilməz. Yəni, bu imtiyaz da verildi. Amma o birisi illərdən də Zadi Bəstələ Zəngəzur Türkiyə Naxçıvan Zəngəzur aracılığı ilə o koridor ilə Bakıya bağlanacaq və indi bunu bir təbliğata çevirdilər İran. Ki, bunların hədəfləri budur ki, bu Zəngəzur koridorunu açmaq ilə öncə Türk dünyasına əl atsınlar, pan-turkisti bir hərəkət başlasın və bu pan-turkisti hərəkətində hədəfi Türkiyənin vəsidəsi ilə ona deyilən New Osmanlılar, tazə Osmançılıq zadi ilə həm bizim, yəni İranda olan Azərbaycanı İrandan ayırsınlar, həm bütün Türk dünyasını birləşdirsinlər, ta Çinə qədər də geçsinlər. Hətta Çinəzada tövsiyə edirlər, Rusiyaya da tövsiyə edirlər. Müvazib olun ki, Türklər gəlir. Müvazib olun ki, Türklər neymir? Bu Türkiyənin hədəfidir. Türkiyənin hədəfi budur ki, Türk dünyasını birləşdirsin. Və bu bizi təhdid edir. Zəngəzur koridoru açılırsa, İran hay-küy salır. Əgər Zəngəzur koridoru zaten maddəsi var. Qərar budur ki, Xan kəndi ilə Ermənistan arasında bir koridor bağlansın və eyni zamanda Ermənistan da qəbul edir ki, Zəngəzur koridoru açılmalıdır. Amma indi ki, bilirsiniz ki, əslində bu 22-də açılmalıydı. Amma hey qarşı kəndi oldu, zad oldu, indi hələ açılmıyor, amma yaxında açılacaq bu koridor. Açılmalıdır də. Çünki eləmə olmazsa sən bir dənə hani Naxçıvan xudmuxtarı zadını sən Azərbaycandan ayrısan. Və ona görə Bakıya getmək üçün Naxçıvandan gərək-gərək İrandan geçərlər. Və bu aslında qəbul olunacaq bir şey deyil. Sən o koridoru niyə istəmirsən qoyasın açılsın? İran nə deyir? İran deyir ki, bax, buradadır ki, İranın əsas ovcu açılır. Deyir ki, Ermənistanın əmniyyəti mənim əmniyyətimdir. Əgər Ermənistanda əmniyyət olmazsa, mənim Tehranda da əmniyyətim yoxdur. Yəni, Müsəlman İslam Cumhuriyyəti ilə Ermənistan Cumhuriyyəti bir yerdə birləşir. Və çox calibdir ki, yenə də deyir, əgər o koridor açılırsa, mənim Urupiya açılan yolum Gəluqah deyilədi ona. Gəluqahım bağlanar. Yolum bağlanar. Çünki mən o koridor ilə həm Ermənistana istədiyim kömək edirəm, həm Ermənistana məvadlı qəzayı yetişdirirəm, həm məvadlı suxdu yetişdirirəm, enerji verirəm, həm də oradan geçirəm Qırğızstana. Qırğızstandan da geçirəm Dərya İstiyaha, yəni Qaradənizə, Qaradənizdən də bütün Urupiya açılırım. Mənim bu yolum bağlanır. Və mənim obrusu yollarım da bu yolların təsiri altındadır. Deyir ki, Azərbaycan Cumhuriyyəti ilə Türkiyə Cumhuriyyətinin hədəfi budur ki, bu koridorun açılması ilə mənim o yolum bağlansın, mən bu iki ülkəyə, həm Azərbaycan Cumhuriyyətinə, həm Türkiyəyə çox bağlı qalım. Və deyir, və bu bağlı qalmağında da budur ki, bir, hədəf budur ki, deyir, o koridoru şümal və cünub, kuzey-güney. Kuzey-güney Çahbaharda, Kürüsus Çahbaharda indi böyük bir təsisat qurulub. Yəni, məsələn, liman qurulub. Yəni,
Bəndər vurulub da, Bəndər Çahbahar. Bəndər Çahbahar cünubdur. Cünub-şümal yolu, yəni oradan alınan mallar ki, daşına bilər İrandan, gələr İranın şümalına, İranın nasıl şümalı qərbinə, oradan geçər, koridor ilə Urupiya gedə bilər, o Asiyayı məmləkətlərinə gedə bilər və hətta gəlib, məsələn, hani Astara'da, Astara'da gəmlərə yüklənib, o birisi ülkələrə gedə bilər. Bu yolun hədəf budur ki, bu yol bağlansın. Bu yolun bağlanması ilə İran deyir ki, mənim milyarlar bu mənim əlimdən çıxar. Çünki mən bu Bəndər Çahbahardan ora qədər tranzit yollar var. Bu tranzit yollardan mənim dəramədim, mənim gəlirim azalar. Yox olar hətta. Əgər bu koridoru şumal və cünub bağlansa. Ondan sonra bir koridor da var. Koridoru qərb və şərq. Yəni əgər o bağlansa, hani, o ipək yolu var da, o ipək yolu ki, Çin indi istəyir onu dubarə yaratsın. Əlbəttə iki dənə proyekt var, heç birində İran yoxdur. İranı döyür vururlar. Bu zaten İranı əsəbləşdirir. Bu məsələ İranı çox-çox əsəbləşdirir. Və ondan sonra görürsün 44 gün müharibədən sonra əllərindən gələn hər şeyi qərələmək üçün Azərbaycan Cumhuriyyətini yerini gətirirlər. Bir, hop orada cidden manovra nizamı təşkil edirlər. Bax, bir il içində, 2022'dir da bu hadisə. Bu 2023'dən bu tərəfə, yəni bir il, iki il içərisində bunlar neçə dəfə orada manovra nizamı veriblər. Manovra nizamı nə olacaq? İşte fərmandı, sepah özü huzur tapır. Hələ bir də fərmandı, sepah, bir də Ağay Bağdır'a getdi. Ağay Bağdır reis-i sitadərtə işdi. Bəli. Reis-i sitadı kullərdi, Şamil-i sepah. Ağay Muhammed Hüseyin'i bağlı, öz həmkərlərimizdən de Türk'tür dedi falan. O da bir dəfə iştirak elədi orada. Yəni mənzum böyük bir göstəri, güc göstərisi. Ondan sonra yavaş-yavaş bu rabitə ki, 44 gündən sonra ki, rabitə 44 gün müharibədən sonra olan rabitə Türkiyə ilə də İranın rabitəsini yavaş-yavaş pisləşdirdi. İndi son zamanlarda bilirsiniz ki, İlham Əliyev, Azərbaycan Cumhuriyyətinin başkanı, prezidenti bir konuşmasında ilk kez bir söz ağzından çıxdı. Amma sonra bu yavaş yavaş tekrarlandı. Güney adı gətirdi. Güney Azərbaycan adını Özbekistan'da dile gətirdi. Özbekistan'da harada dile bir dənə beynəlmiləli bir qurumun içində. Seminarın içində. Türk Cumhuriyyətlərinin toplantısında. Toplantısında, bəli. O, Türk Cumhuriyyətlərinin toplantısında belə bir şey sözü dilə gətirdi. İran yavaş yavaş həmdələr başladı. Ki bu zaten belədir, bu cumhuriyyət diye bir şey yok. Aslında zaten bunun adı 1918'den qabaq İran idi. Aslında burada oranın adı Azərbaycan deyildi. Azərbaycan fəqat İran Azərbaycan idi. Bu bir hədəflə olan adın. Həmin şey ki Məlikü Şüəra Məhəmməd Əmin Rəsulzadəyə yazmışdı. Ondan İran ziyalıları, dırnaq arası ziyalıları etiraz bildirmişdi. Bəli, bəli. Bəli. Bu zaten ondan sonra yavaş yavaş dedim, tarixi sökməyə başladılar. Tarixi belə sökürdülər ki, bax, zaten o məntəqə, Qafqaz məntəqəsi bütün İrana aiddir. Zaten o 1828 fevralda Türkmençay anlaşması ilə, Gülistan və Türkmençay anlaşması ilə bu İrandan ayrılıb. İndi ya, bu əlbəttə çox cəlib tarih Süleymanı bunu xidmətdə deyim ki, o iki müqavilədə həm Türkmençayda həm Gülistanda Türkmençayda. Gülistan 1813-də bağlanıb. Türkmençay 28 fevralda bağlanıb. Yəni ikisində də sürə bəllidir. Yəni o torpaqlar Rus imperatorluğuna verildi.
hatta ilel ebed verilir. Zaman belli değil. Zaman müşakası olmuyor. Çin'de babacın. Hatta bilirsiniz ki vakt Rus tezarı 5 milyon İran'dan da keramet aldı. Hesaret alıptı. Hesaret alıp. Yani bu 16 maddesi var Türkmençe anlaşmasının. Tek bu bilirsiniz evvel Fransızca yazılıp sonra Rusça yazılıp sonra Farsça'ya çevrilir. Yani önce o iki dilde yazılıp da o iki dilde yazanların ya başa düşmüyor. Yani olup, yani ben dur İran'da yavaş yavaş bu zemzeme başladı ki zaten o mentele İran. Bu hükümet geldi. Bu hükümet İran hükümeti de Azerbaycan diye bir şey yoktu. Yavaş yavaş böyle tablolar başladı. Düz değil. Aran değiller ama ay düştür. Bilirsiniz Aran bizim ile öz milletimizin arasında Aran o dəşt mənasına evet. O zat müsəttəh yer olar ki məsələn ona aran deyirlər. Aran indi bizim şahsevənlər gedər mığana deyirlər aran. Aran deyirlər. Evet. Niyə mığana aran deyirlər? Ona görə ki bir dəştdir. Dəştdə həmişə Azərbaycan elatlarının o tayfalarının arasında aran. Bəli, ora arandı. Məsələn, indi bunlar deyirlər ki, oranın yerin adıdır. Yerin adıdır ora. Məsələn, deyirlər ki, Dağlıq rayonu. Yəni, Kuhistani. Dağlıq Qarabağ da deyirlər. Qarabağındır. Heç yox. Qarabağa demirlər. Məsələn, deyirlər ki, Savalan dağlıq yerləri. Yəni, dağ olan yerlərə, Kuhistani yerlərə dağlıq deyirlər. Məsələn, deyirlər ki, biz gedirik dağa. Dağa, yəni Savalana. Savalanın adı dağdır ki. Ona görə bunlar bu mövzu hətta o şərqşinasların bir iddiası ki gəlibdilər, yazıbdılar filan Aran. Məsələn, onlar elə hiss edibdilər ki, buranın adı Arandır. Hələ diyakçılar Aranmış, hər neymiş. İndi bu 1918'dən Azərbaycan Cumhuriyyətidir. Bu Azərbaycan Cumhuriyyəti İttihadi Şurəvinin tərkibinə qatılıb və 1991'de de tərkibdən çıxıb. Bir müstəqil bir cumhuriyyət. Və müstəqil bir cumhuriyyət de bütün bir dövlət yapısı var. Dövlətin orqanları var, məclisi var, dövlətin 3 tane nəhadı var, 4 tane nəhadı, yüzlərcə. Və bunların sadık hamısından artıq Sazman-ı Milləli Müttəhid bir dənə rəsmi bir ölkə kimi bunu tanıyıbdır. İsraili biz qəbul eləyək, eləməyək. Sazman-ı Milləl, BMT bir dənə rəsmi keşver kimi, ölkə kimi bunu qəbul edib. Bizim indi deyək ki, İsrail cəlidir, İsrail deyirlər, dövlət zadında deyirlər, sən nə danışırsan, sən dəli olubsan. Axı, bilirsən, məsələ buradadır ki, İran millətinə zülm edir, İranda yaşayan insanlara zülm olur. Vərzişkanlarımız, İsrailli vərzişkanlarla müqavilə eləməməlidir. Onlarla vərziş eləməməlidir. Onlarla müsabiqə verməməlidir. Qob kimə zərər verir ki? İranlılar məhrum olur. Vərzişkanlarımız didər gün düşür o izbizə gedirlər. Ayrı ülkələrin zatdəfən məsələn qadınlar deyirlər ki, qadınlar vərzişkahlara o idman zallarına getsə getsin zat deyir, FIFA deyir. Deyirlər ki, bunu siyasiləşdirdilər. Bunların içində siyasi olur. Bunlar da siyasi. Bunlar zaten İsrail'le zaten müsabiqə verməyəndə bunların içində siyasi olur. Min dənə hilliyə, hoqqiyə də başvururlar. Məsələn, vərzişkarı və xatəncə onunla qarşı-qarşıya gəlməsini İsrail'de vərzişkarıyla ya məriz edirlər, ya məriz olur. Ya bizim Azərbaycan zatdan Ermənistanla əlaqəsi yoxdur. Amma həmişə gedib,
həmişə də udubdur Azərbaycan. Bərdiş də bu ayrı bir məsələ deyil. Bu axı bunun siyasi eləmirik. Deyir siyasi eləmirik. Sənki sən deyir mənki. Ay Süleymanı. Azərbaycan Cumhuriyyəti Ermənistan Cumhuriyyətini rəsmiyyətə tanış. Bəzi məsələlərdə bunların ikisinin də İran İslam Cumhuriyyəti İsraili rəsmiyyətə tanımır. Ona görə deyir mənim mərdişkarım İsrail de bir verdişkanla hatta müsabık. Bunu siyasi bakır da. Ay evet. Düştür. Bunu siyasileştirir. Evet. Ve oyunki özününkinin isteyende deyir yok. Bu siyasi mesele siz edirsiniz. Verdişi siyasi edirsiniz. Ama zaten olanda evet. İsrail'inkinle bu müsabıka verinde bunun için siyasi evet. Olmuş. Hatta buyum bile. Buyum bilirsiniz ki Parlaman Avrupa bilahara kabul edildi ki Sepah-i Pasdaran İnqilab-ı İslami mesela gözlə quruğayı teröristi tanınmalı. Hay düşdürür. Onlar insaf eləməyiblər ki. Bunlar nə iş görürlər? Fəqət adam öldürürlər. Adam öldürmək terör deyir ki. Bilirsiniz, o yadınızda olsa Ayı Süleymanın öldürülməsi ilə dedilər, biz intiqamı səxt alacaq. Hələ ala bilməyiblər. Niyə intiqamı səxtin? İran, Ukraynın təyyarəsindən aldılar. Evet, 167 nəfər məzlum insanları öldürdülər. Ay düzdür. 8 dəqiqə vaxtımız qalır. 8 dəqiqə çox şeylər deyilə bilər. Əgər bu şeydə də olmasa bir ayrı proqram bunun üçün çox əhəmiyyəti var. Bu zaten rabitənin İran ilə Azərbaycan Cumhuriyyətinin rabitəsi çox həssas bir rabitədir. Hətta söhbətlər bu idi ki, məsələn o seminarlar tərtiblənir. İstər Danışqa Tehranda tərtiblənir, istər Uizda Uizda tərtiblənir və eyni zamanda da bura İranlı karşınas deyirlər bir istina. Karşınası məntəqi Qafqaz deyirlər. Həm də Zatumur Xacirdə var və həm danışqalarda var. Onlar da orada iştirak edirlər. Onlar indi axır pişnahatları budur ki, bir, biz hətta əgər məcbur olsuq, əsgəri müdaxilə eləməliyik Azərbaycana. Yəni bu qədər qabağa gedirlər. Biz ilə yavaş yer yıxılarsan. bu qədər. Oranın zaten bizim için ora bir su içimdir. Allıq quturuq. Yəni elə bir söhbətlər olunur ki, zaten olacaq bir şeydir. Dəyər imkanı da yoxdur. Və onda yavaş yavaş ayrı məsələlər də mətrəh edirlər. Bəli, nəhayət budur ki, onların qorxusunun başında da bu gəlir ki, Türkiyənin məqsədi, o Türkiyəni də çox suç deyirlər. Deyirlər Türkiyənin məqsədi budur ki, dedim, Türkçülüğü pantorkizm deyirlər İranda, Türkçülük siyasətini yaysınlar məntəqədə, Türkçülük siyasətini yaysınlar məntəqədə, mutlaka İranın da ayağını tutar. Niyə İranın ayağını tutar? Milyonlarca Türk İranda yaşayır. Ona görə ama bunun bu bir. Deyir, əsgəri müdaxilədə bulunur. İki, bizim imkanımız vardı ki, Azərbaycanda bəzi qrupları Azərbaycan təhrik edir. Məsələn, talişləri, lezgiləri Azərbaycanda. Lezgiləri, talişləri, tatları. Bunlar İranlıdırlar. Bunları biz təhrik edib Azərbaycanda qarışı yarada bilir. Və Hüseyniyyoni dedi o kimi. Keçəndə də Hüseyniyyoni Nəxçıvanda bunlar şey elədilər zaten. Nəxçıvanda bir qrup meydanda xiyabanlara çıxdı ki, biz İranla birləşmək istəyirik. Və belə bir şey oldu zaten. Və gəlibdi ki, bunu Türkiyəyə də bağlayır. Məsələn, Türkiyəni suçlayır ki, sən niyə Türkiyə ilə İran arasında duvar çəksən. Sənin hədəfin budur ki, bu duvarın çəkməndən hədəfin budur ki, İranda yaşayan kütlərlə, çox cəlidir, İranda yaşayan kütləri öldürülür, İranda ya İranlı kütlər ki, zatdadırlar, iqlimdədirlər, onların payqahların topanıyla vurur və ya pəhbatlarla vurur. Amma orada da ürəyi yanır ki, siz bu duvarı çəkmişsiniz ki, insanlar arasında rabitəni kəsəsiniz. Türkiyəyə də bu ittihamı budur.
Bəli, terrorcuların rabitəsini kəsməliyik. Kəsirsiniz. Ona görə yəni mənzur Türkiyə də bunu deyir ki, biz Türkiyədə də əlimiz açıqdır. Həm ələvləri təhlükə edə bilirik, həm bilmirəm kütləri təhlükə edə bilirik. Eləyə bilseydin, eylərdin. Mutlaq bunların hamısını bizə gətirir. Yəni, qorxu salır, qarqaşı salır və o məntəqədə yaxşı bir siyasət qabığa aparmır. Tabii şahit Süleymanı. Nəhayət budur ki, bu millətlərin dostluğu, bu millətlərin dostluğu eləyə bilər məntəqədə. Həm iqtisadi cəhətdən o məntəqənin inkişafına, məntəqənin tövsəsinə, faydalı tövsəsinə, həmişəlik tövsəsinə köməklik eləsin. Və bu məntəqədə bu şeyin köməkliyi şübhəsiz ki, mən orada yaşayan bütün insanlara bir köməklik olar. Yəni, Azərbaycan ilə tartışma, vuruşma, təhrik siyasəti, təxrib siyasətinin heç bir nəticəsi İrana olmayacaq. Hətta İrana, İranda yaşayan Azərbaycanlıları, türkləri də təhrik edəcək. Hətta öz sayı az deyil İranda. İranda özlərinin dediğine göre 40 milyon türk yaşayır. Bu 40 milyon türkün bilaxara İranın siyasetinde de təsir qozardılar. İranın 30 iqtisadı. Milyonu elə Azərbaycanlıdır. Bəli, bunların iqtisadında da təsir qozardılar, siyasətdə də. Hər yer şeydə bu sayı az deyil. Ona göre gerek bu Azərbaycanla İran rabitəsini düzəldi. Ermənistan, ola bilər heç Ermənistanla da istəmir, kimsə dava eləsin. Ermənistanla Azərbaycanla istəmir dava eləsin. Azərbaycanın tək Ermənistandan istəyir. Budur ki, qardaş, sən 30 ildir bu torpağı almışsan, çıx git. Bax, bu qətnamı var, sazımın ildirilin qətnaməsi var. Minsk qrupunun qətnazadı var, istəkləri var. Bütün dünya səndən deyir ki, aldığın bu torpaqlar sənin malın deyil. Sənin malın olmadığı için çək git. Çək getmədin, nəhayət də bir müharibə oldu. Nə yazık ki, iki tərəfdən bir sürü də cavan öldü. Və bu cavanların ölməsi hamımızı, hər kəsi narahat edir. Və İran bu qədər Ermənistanın dalında durmaz. Hətta son təbliğatlarda budur ki, Ermənistan pan-türkizm üçün bir dana çibandır. Ona görə pan-türkistlər istəyirlər ki, Ermənistanı yox eləsinlər. Mən fikirləmirəm, nə Türkiyədə, nə Azərbaycanda hədəf bu olar ki, Ermənistanı yox eləyələr. Ermənistanı, Hansı ölkə, hansı ölkəni eləyə bilər, yox eləyə? Heç belə bir siyasət də yoxdur. Və Azərbaycan gəlib Ermənistanı almamışdı. Ermənistan torpağına girməmişdi deyək ki, Azərbaycanın niyyəti bu. Türkiyənin də niyyəti bu olmuyor. Türkiyə də güclü bir dövlətdir, qüvvətli bir dövlətdir. Bir bunu tekrarlayır İran. Bir daha Rəhmanı bunu tekrarlayır İran ki, bu işlerin hamısının dalında Amerika ve NATO var. NATO'nun hedefi budur ki, bu vesileyle, bu yoluyla Asiya'yı Miyani'ye, Orta Asiya'ya, yani o məndəqiyə el çalsın. Rusları daldan vursun. Yani Rus zadını. Ondan sonra Çin'e kadar bu uzansın ve bütün bu şeyleri NATO yaradır. Ve bu Azerbaycan hem NATO tarafından yani dünyanın yarısına hükümet eden Rus'a bu ben, yol ölçedir. Bəli, ha dəqiqən. Budur ki, hətta Çin'e de deyir. Çin'e de deyir, gözdə qulaqda olun. Bunların hədəfi o Siyan Kiyan'dan gəlib bilmirəm, türkləri təhrik edir, eləməkdir. Və diqqətli olun ki, belə bir ola da yol göstərir. Halbuki ki, vaqiyyət budur ki, üç dənə şeyi göstərir. Bir, İsrail var işin içində. İsrail orada payqaq qurur. İsrail orada payqaq qursa, o iktişafı təyyarələri göndərəcək İranın bəzi mərkəzlərini diqqətə alır. Yəni, mesələ, kontrol eləmək üçün. İsrail, NATO, NATO istəyir, Xəlizadun, mesələ, Urupanın da burada nəqşi var deyil. Urupanın hədəfi budur ki, Xəzər dənizində olan o enerji gücünü bir nəhvilə bu bölgədən özünə çəksin, aparsın
şey diyebilirsin, iqtisadi cihazdan özür. Çok sağ ol, ayı düştür. Siz de sağ olun. Çok sağ olun, ayı düştür. Teşekkür ederim. Elbette tam sözlerinize katılıram. Güclü ve kudretli bir tane Azerbaycan Respublikası hemşe İran'ı narahat edir. Ve hatta Türkiye'nin güclü ve kudretli olmağı hemşe o İran'ın nicerancılığıdır. Ve bu meseleler hemşe İran'ı narahat edir. Onun için 40 milyon Azerbaycanlı ki İran'ın daxilinde yaşayır, mütləq onlara Türkiye devleti, Azerbaycan devleti ve onlar öz haklarını isteyebilirler ve mübarizə aparırlar. Ve budur ki Azerbaycan devletinin inkişafını ve Türkiye devletinin inkişafı İran'ın narahatçılığıdır. Bizim programımız burada başa yetir. Vaxtımız qutarırdı, bitdi. Çox sağ olun ki bizim programımızda iştirak elədiniz. Sizi Allaha tapşırıram. Hürmətli izləyənləri də Allaha tapşırıram sizi. Lütfən bizim programlarımızı yaymaqda bizə yardımcı olun. Allah amanında sağ olun, şad yaşayın. Gələn görüşlərə qədər Allah amanında.